Mərdan, hana əhvalən? Yaman əməz, brədər. Aldın qeytəm, məndən ağın 2 milyon ne? Tek heç kartıq urmabsə. Onun üstügə, nəç günü aldı da inindən 500 min yapsə. Nəç qeytəm adam əvəzsəm? Dədini töküb yolu qısabsə. Ağzın bəkli yumşaq. Ləkən, əmliyyətində yox bu qil atıdı. Ahire, mini kilişki məcbur qıldım. Həsən, ikimiz tonuş qalıya xeyli uzun yıl boldu. Hətta həmkarlışıb, Nurgun çoğun soğudlanı mı birlə qıldıq. Mən pulduran eləyə priyə qıç gedməyəm. Öz vaxtı da sən mə məndən 100 min lap elib bugün tükümge erişgən. Həsənin otuqqanla, Həsən, mən yəni azraq vaxt bəgin. Mərdan, qız dostun xeyli boldu gəncəmə. Söyləb, çıxılma! Oy, bək səkrəysən qo. Sağ pəqət 3 günlə vaxt bir mən. Əgər yəni qaytırmsan, haqını özən bilvan. Kəldəma, oltırı. Nəmiş boldu, hiç rayınız başqışıla turuduq üçün. Başqış yox, axşam səl kəşirək işini şübqağam. Aram eləşim tazı yaxşəməz. Biz bilə həmkarlışqan işki şərkət. Toxtamda bikar qılışını tələb qulatıdı. Çüyəndim. Oldu keyfiyyatınızı buzmağa. Yürün əcənim, tamaq yəb çıxaylı. Adamın qılığa işimi? Lənət sana! Keçirin. Sit sanqıqa dəkilər. Keçirin, mən düşəndiriş birək. Yoxa! Kül tətlər gibi mən, bir mən bərdaş. Cənim dinimdə bulsa gər, bulsa gər yarı. Əsli sən küzüm gəyəş, tulacan yarın.
gel aldım amini. Sığındım seni, seni çıldırdım kimim amini. Geldim canım yanım bıkan aldım amini. Sığındım seni, seni çıldırdım. Çıldırdın kini mameni. Gelgin canım yanım bıkan aldı mameni. Sığındım seni, seni çıldırdın kini mameni. Sığındım seni, seni çıldırdın kini mameni. Mal dünya üçün özümden vaxtını nabut qımayım. Mən çoğunladın yerdən tələb qılıb əsən bilən oturumladı buğan ixtisadi məsələni əl qılıb ettim. İşkimi salamətli bozuq çoğunlanı aldırmayı razı qılıb alımız. Sizge və özüm ki yüz gülə müqdə keşqanlı qışqım edim, rast davadı mən. Mən işinin əndi sizini hər kəs avar qımaydım.